Laçın Azərbaycanə təhfil verilsə də bəzi ermənilər orada qalır. Azərbaycanə təhfil verilmiş Laçın rayonunun Ağavla kəndində yaşayan 50-yə yaxın erməni ailədən doqquzu kənddə qalmaq qərarına gəlib. İndi də Niknel hesab. Burada 9 ailə var. Tezliklə onlar daha çox olacaq. Onlar burada qalmaqda qərarlıdırlar və onların təhlükəsizliyini səmin edəcəyimizə, istənilən məsələni həll edəcəyimizə əmindirlər. Lavink, Amen hartsudzenk. İranc el mezg də imans Azərbaycanın yer peki Azərbaycanlılar məni heç vaxt qorxuda bilməzlər. Onlar düşməndirlər. Onlar hətta buralarda olsalar da bu heç nədir. Biz hər şeyə hazırıq. Bizim vəzifəmiz müdafiə etməkdir. Müdafiə olunmaq hüququmuz var. Ətrafımız azərbaycanlılardır. Qayquməniran qadərbəyjançilər. Azərbaycan ordusu Laçına daxil olub və beləliklə sülh sazişinə əsasən Ermənistanın təslim etdiyi 3 rayondan sonuncu da Azərbaycana qayıdıb. Azərbaycançilər ansalən mərhəmayink, və Azərbaycanlılar rayonumuza gəliblər Kaşatağa, Laçına. Burdan neçə kilometr məsafədə olduqlarını dəyə bilmərəm. Amma kəndimizin, evlərimizin yanından gəlib keçiblər. O yol bizə çox yaxındı. Məşərjanov. Bax, sən dey kommunikasiya qaçır, yemin affam. Çox, ə ə ə ə 7. Ən çox asası mən yəni düz bir qorxu var. Qorxmamaq mümkün deyil. Çünki burada kiçik uşaqlarımız var. Amma mübarizə aparırıq. Qorxuux və eyni zamanda mübarizə aparırıq. Ancaq Stepanakertdən, xan kəndindən və ya Dağlıq Qarabağın başqa yerlərindən fərqli olaraq, burada özümüzü daha təhliksiz hiss edirik mixos kovən qoğməri və라çı gedəm, bax, hayır, unbox. Qalabağ. Kəndimiz Stepanakert, Yerivan yoluna çox yaxındır. Azərbaycanlılar buraya girməyə biləcdirlər. Buna görə də burada dinc yaşayacağımıza ümid edirik. Hansı xavaq qapaq istərsən? Noyabrın 10-da Rusiya, Azərbaycan və Ermənistan arasında imzalanan üçtərəfli razılaşmaya görə Ağdam, Kəlbəcər və Lachın rayonları döyüşsüz Azərbaycana qaytarılıb.